بسم الله الرحمن الرحيم اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاه والسلام على اشرف الانبياء والمرسلين سيدنا محمد وعلى اله واصحابه اجمعين رب اشرح صدري ويسر لي امري وَأَهْلُ أُقْدَةٍ مِنْ لِسَانٍ يَفقهُ قَوْلَهُ الله عز وجل'nin izniyle Şeyh Hafiz el-Hakimi rahimehullah'ın Süllamul Vusul adlı eserini oxumağa davam edirik Şeyh Ahmed İbn Ömər el-Hazimi Hafizullah'ın şərhi ilə. Və biz bu məşhur hədis üzərində qaldıq. Cəbiləleyə salamın Allah Rəsulullahəleyhə vəsəlləmə verdiyi suallar. İslam nədir? İslam haqqında danışdıq, düzdürmü? İslamdan, namaz, oruc, hə, zəkat, bütün bunların hökmünü açıqladıq. Sonra iman nədir? İman haqqında danışdıq. Allah'a iman, mələklərə iman, kitablara iman, rəsulullara iman, qəyamətə iman beşini danışdıq. Qədərə iman, bunlar hamısını da danışdıq, ha? Hə? Qədərə imanı da danışdıq. Və qaldıq sonuncu mərtəbə ki, Allah Resul sallallahu əleyhi və səlləmdən soruşdu ki, ehsan nədir? Ehsan mərtəbəsində qaldıq. Şeyx buyurdu ki, "Vatilka a'laha lad-Rahmani fehiya rusukhul qalbi fil-irfani." Bu ehsan mərtəbəsi Rəhmanın qatında, Rəhmanın yanında ən uca mərtəbədir. Allahın yanında da ən uca olan mərtəbədir. O, qəlbidə möhkəm olmuş, kök salmış irfan. Allahı tanımada, Allahı bilmədə qəlbə kök salmış bir mərtəbədir. Hette yekuna l-ğaybu kə-əyyanih. Hətta o səfiyyət çatır ki, insan qeybi sanki gözləri ilə görür. O hə, hətta çatır ki, qeybdə olanı sanki Allahı gözləri ilə görür, qeybdə olanı, qeybi şeyləri gözləri ilə görülmüş kimi, cənnəti, cəhənnəmi gözləri ilə görürmiş kimi bu səviyyə çatır. Bu mərtəbə dinin 3-cü mərtəbəsidir. İslam, iman, ehsan. Hansı ki, məşhur hədisdə zikr olunan, dediyimiz kimi Cibril əleyhissalamın Allah Rəsuluna sual verir ki, ehsan nədir? Bu mərtəbə əhli ən öndə olan, xeyirlərdə qabaqda olan, Allah qatında ən uca olan mərtəbətdədir. Qeyd etdi ki, İslam zahiri ərkanlardır. Keçən dərslərimizdə nə dedik? İslam nədir? Zahir ərkanlardır. Namaz, oruç, zəkat, bunlar hamısı zahirdə olan ərkanlardır. İman daxili ərkanlardır, düzdürmü? Qəlbdədədir. Allah'a, mələklərə, kitablarına, iman, qədərə iman. Bunlar hamısı qəlbdə olan bir şeydir, eytidaddır. Ehsan isə hər ikisini cəm edir. Həm zahir əməllər, həm batini əməllərin kamilliyi insanın ehsan mərtəbəsində çatdığının əlamətidir. Həm daxili imanın sabit olması, qəlbdə kök salması, həm həmin qəlbdə kök salan imanın zahirdə görünməsi zahiri əməllərdə, yəni insanın namazında, orucunda, zəkatında, həccində O əməllərin göstərilməsi, görünməsi o ehsan mərtəbəsidir. Başa düşürsünüz bunu? Ehsan mərtəbəsidir. Yəni ehsan iman dedi ki, nədir daxilində olur? Biz insanın qədərə iman gətirdiyini görə bilərik xeyr, qəlbindədir. Bəlkə iman gətirmis, düzdür mü? Mələklərə iman gətirdiyini görə bilərik xeyr. İslam isə zahirdədir. Namaz qıldığını görürük oruç tutduğunu görürük, həcc etdiyini, zəkat verdiyini görürük. Ehsan isə bu ikisini cəm edir. Qəlbdə o qədər möhkəm olur ki, qəlbdə iman kök salır. Heç bir şifə olmayan kök salır. Zahirdə o imanın gücünü zahiri əməllərdə, namazlarında, namazı necə xushu ilə qılmasında, namazda necə diqqətli olmasında, oruçlarında görürsən, zəkatında görürsən, həccində görürsən. Bu ikisi cam olduqda buna deyirlər ehsan. Bu insan artıq ehsan mərtəbəsinə çatır. Bunu başa düşdünüzmü? Yəni Qurani-Kərimdə ehsan sözü bir çox yerlərdə istifadə edilmişdir. Bəzən iman mənasında, bəzən təqva mənasında, bəzən cihad, bəzən İslam mənasında və s. istifadə edilmişdir. Məsələn Allah həzəvəcə elə buyurur ki: "Leysə aləlləzîne əmənû və əməlûs-sālihāti junāhum fəmā ta'mû." İman gətirib salih əməl edənlərə yeyib içdiklərində günah yoxdur. Nə zaman izamət təqav və əmənə və əmli ssalihatu summa təqav və əmənə summa təqav və əhsənu. Vallah yuhubbul muhsinin. Bu olar ki, iman gətirib yaxşı işlər görənlərə Allahdan qorxaraq iman gətirib salih əməl etdikləri Sonra yenə Allahdan qorxaraq iman gətirdikləri, sonra yenə də Allahdan qorxaraq yaxşı işlər gördükləri təqdirdə haram edilməmişdən əvvəl daddıqları şeylərə görə günah yoxdur. Allah yaxşı işlər görənləri sevir. Nə buyurdu burada? Ve ehsanu, summa taqav ve ehsanu. Sonra yenə Allahdan qorxan və yaxşı işlər görən. Burada ehsan yaxşı işlər görməkdir. Bu mənanadadır. Vallahi yuhibbul muhsinin Allah muhsinləri ehsə muhsin kimdir ehsan sahibi ismi faile ihsan sözünün ismi faili məsələn imanın ismi faili nədir mömin islamın ismi faili nədir müsəlim ehsanın ismi faili muhsin Allah muhsinləri sevir kimdir muhsinlər yuxarıda zikr etdiyimiz kəs Yenə də Allahu Teala buyurur ki: İnnellezîne âmenû ve âmilus-sâlihâti innelâ nudî'u 'azra men ahsana 'amala. İman gətirib yaxşı əməl edənlərə gəlincə biz ehsan sahiblərini ehsane 'amala. Əməlləri yaxşı olan, əməllərə ehsan olan kəslərin mükafatını puç etmərik. İman gətirib yaxşı işlər görənlərə gəlincə biz həmin o ehsan sahiblərinin əməllərini puç etmərik. Yen yəni, Allahu Teala buyuruki: "Vemmen yuslim vechhehu ila Allah ve huwa muhsin." Fa kad istemsaka bil urvetil wusqa ve ila Allah aqibatul umur. Buyuruki muhsin olup vemen esleme vechhehu huwa huwa muhsin. Muhsin olup ehsan sahibi olup özünü Allah'a teslim edən kəs ən möhkəm dəstəkdən yapışmış olur. Urvetul wusqa nədir o da İslam. Yəni bütün işlərin sonu Allah'a qayıdır. Yəni Allah həzzə və cələ buyurur ki, bəzi yerlərdə ehsan hansı mənada işlənir? İnfaq, cihad mənasında. Məsəl Allah həzzə və cələ buyurur ki, "Və anfiqu fi səbilillah. Allah yolunda infaq edin. Və la tulqu bi əydikum ilə tahlukə." Öz əlinizlə özünüzü təhlükəyə atmayın. Və əhsinu in Allaha yuhibbul muhsinin. Ehsan edin, yaxşılıq edin, Allah muhsinləri sevir. Ayədə dedi ki, və anfiqu fi səbilillah. Allah yolunda infaq edin. İnfaq edin mənası nədir burada? Cihad edin. Niyə bu ayə lazımlı olanda arxasınca deyir ki, və la tulqu bi əydikum ilə tahlikah. Öz əlinizlə özünüzü təhlükəyə atmayın. Allah yolunda infaq edin öz əlinizi özünüzü təhlükəyə atmayın. Alimlər də iki buaya cihad haqqında nazil olub. Nə əlaqəsi var ənfiq, infaq etməyin, sədaqə verməyin cihadla nə əlaqəsi var? Tabiənlərin zamanında cihadda bir nəfər tabenlərdən bir nəfər sücaətli biri qılincını çəkib tək girir düşmən ordusunun içərinə. Arxadakılar deyir ki, buna bax bu özəlliklə özünü təhlükəyə atdı və bu ayəni oxuyurlar ki, və la tulqu bi aidikum ila tahlukah. Özəllinizə özünüzü təhlükəyə atmayın. Bu ayə bu kəsə aittir. Bu özəllinə özünü təhlükəyə atdı. Əbu Əyb Ənsar rəziyallahu anhu ən çox yaşamış sahabelərdəndir. Bunları eşidir. Deyir ki, ey insanlar, siz bu ayəni oxuyursunuz, amma öz yerinə qoymursunuz. Bu ayə bizim üçün nazil olub. Bizə görə nazil olub. Nə zaman ki biz cihad etdik, ölkələr fəth etdik, böyük-böyük qənimətlər götürdük, böyük-böyük ölkələr fəth etdik. Öz özümüzə dedi ki, daha bəsdir. Qayıda, qılıçlarımızı sınqıraq, ailələrimizlə məşğul olaq, öz işlərimizlə məşğul olaq. Və Allah bu ayəni nazil etdi ki, "Fəənfiqu, Allah yolunda infaq edin və təlqu be tulqu be əydükmə təhlükə. Öz əlinizi özünüzü təhlükə atmayın. Yəni cihadı tərk edərək öz əlinizi özünüzü təhlükəyə atmayın. Ələ sahəb təbənnələr necə başa düşmüştü? Bu düşmana orusa girdisə bu aya ona etdi. Sahəbə deyir ki, "Xeyr, biz ay idi. Biz belə şey fikirləşdiyimiz üçün Allah dedi ki, ağlınıza belə bir şey gətirməyin, yəni öz əlinizlə özünüzü təhlükəyə atmayın." Burada ehsan nədir? Cihad mənasındadır. Allah Rəsululu sallallahu alayhi və sallam ehsanı qısa və çox mükəmməl şəkildə izah etmişdir. Cavamül-kəlam qısa danışan, Allah rəsul sallallahu əleyhi və səlləm az danışan, mükəmməl şəkildə izah edən bir vergi verilmişdi Allah tərəfindən. Az danışırdı, sözü qısa deyirdi, böyük mənalar ifadə edirdi. Heç kəsə verilməyən bir üstünlük. Qısa şəkildə izah edər əhsanı. Allah rəzicibriləleyhissalam soruşduqda ki, əhsan nədir? Buyurdu ki, entəbuddullahə kaennəka tarah. Allaha elə ibadət edirsən ki, sanki onu görürsən. Allaha sanki Allahı görürmüş kimi ibadat etmək. Fa in lam tarahu fa innehu yarakah. Sən onu görməsən belə o səni görür. Yəni bu düşüncədə olmalısan ki, yəni Allaha elə ibadat edirsən ki, sən onu görürsən. Yox, bu düşüncədə deyilsənsə, bu səviyyədə deyilsənsə, ən azı elə olmalısan ki, həmişə düşüncədə olmasan ki, Allah səni görür. Bu ihsanın tərifidir. Allah Resulü sallallahu alayhi ve sellem xəbər verdi ki, ehsanın 2 əzəmətli dərəcəsi var. 2 ədəd əzəmətli dərəcəsi var. Və ehsan əhli də buna uyğun olaraq dərəcələrlə fərqlənir. Ehsan əhli də 2 növdür. 2 dərəcəsi var. 1 ən uca dərəcə, yəni Allah'a sanki onu görürmüş kimi ibadət etmək. Bu ən uca dərəcədir. 2 Allah'a sanki onu görürmüş kimi ibadət etmək. Bu ə məqamdır ki, qul etdiyi əməllərdə, etdiyi ibadətlərdə sanki Allahı müşahidə edir. Allahı görür. Əslində o gözləri ilə görməsə də, qalbi ilə Allahı görməkdədir. Onun qalbi iman nuru ilə dolmuş, bəsirəti irfan ilə bəzənmişdir. Hətta o qeybi sanki gözləri ilə görür. O qəlbini o səviyyə çatdırmışdır ki, sanki Allahı gözləri ilə görür və bu səbəbdən qalbi təqvallə, xuşu ilə, tənzim ilə, himmət ilə dolub-daşır. Və fi hadis Harisa mursal an-Nəbi sallallahu alayhi və sallam qala lahu. Harisədən gələn hədisdə buyurur ki, Allah Rəsul sallallahu alayhi və sallam ona dedi: "Harisa radiyallahu anhu ya Harisa, keyfa asbahta?" Dedi ki: "Ey Harisa, necə sabahladın? Necə oyandın?" Qalu: "Qala esbahtu mu'mina haqqan." Harisa dedi ki: "Haq olara həqiqi mömin kimi sabahladım. Haqq mömin kimi." Qala: "Unzur ma taqul fa inna li kulli qawlin haqiqah." Allah Resul sallallahu əleyhi və səlləm de dediklərinə fikir ver. Danışdığın sözə fikir ver. Yəni elə bir iddia elədi ki, Harisa ki mən həqiqi mömin kimi sabahladım. İçimde belə cəsarət var ki, desəm ki mən yəni 100% yüz mömin kimi Allah Rəsul sallallahu əleyhi və səlləm dediklərinə fikir ver. Hər bir sözün həqiqəti var. Fa inna kulli qawlin haqiqah. Hər bir sözün həqiqəti var. Qal ya Rasulullah. Azfət nafsi an ad-dunya fa ashahtu layl wa azmahtu nahr. Dədim ki, ey Allah Rəsul, hərəsə deyir ki, deyir ki, ey Allah Rəsul. Nəfsimi dünyadan qoparddım. Dünyadan çəkdim nəfsimi. Gecələr oruc oruç tutdum, günüzlər də ac qaldım. Gecələr ibadət etdim, gecələri səcdədə ibadətə keçirdim, günüzlər də oruç tutdum. Fəkaənənzuru ilə arş-ı rəbbi bārizan. Hətta sanki Allahın ərşini gözlərimlə görürəm, o səviyyə çatdım. Vəkaənənzurə əhləl-cənnəti fil-cənnət yatazawurun fiha Sanki cənnət əhlinin cənnəti və cənnət əhlinini görürəm, hansı ki, orada ziyarət edirəm sanki, cənnətdə gəzirəm. Wa ka'anna anzuru ila ahli nar findar kayfa yatazawurun fiha Yataavun fiha Sanki cəhənnəm əhlinin cəhənnəmi və cəhənnəm əhlinini görürəm. Onları e, cəhənnəmi görülmüş kimiyəm. Və Allah Rəsulullah sallallahu əleyhi və səlləm bunu eşitdikdə deyir ki, <coughs> əbsarta fəlzəm abdunnurəllah təala bunun üzərində səbir et bu haqqda bunun üzərində səbir et bu Allah təalanın qoluna verdiyi bir nurdur yəni bunu itirmə bu sən bu həqqə bu səviyyə çatmısansa bunu itirmə bu birinci məqam ikinci məqam isə Allaha elə ibadət etmək ki daim Allahın səni gördüyü düşüncəsində fikrində olmaq Kim əməllərini, ibadətlərini bu düşüncə ilə nizamlayarsa, o muhsindir. Onun bu hala gəlməsi onu günahlardan, aşırılıqlardan, Allah'a qarşı gəlməkdən, Allahdan qeyrisinə iltifat etməkdən, Allahdan qeyrisini sevməkdən ondan qeyrisindən qorxmaqdan, ondan qeyrisinə təvəkkül etməkdən və s. ayırır. Artıq ibadətlər Allahın əmrləri ona ağır gəlmir, çətin gəlmir. Tənbəllik ondan qalxır. Bu məqam 1-ci məqamın, yəni Allahı görürmüş kimi ibadət etmə məqamına vəsildir. Ona aparan bir yoldur. Ona görə Allah Rəsulullah dedi ki, sən onu görməsən də o səni görür. يعني 1. سفية شات دول الله عز و جل خير بوريك وما تكون في شأن وما تتلو منه من قرآن، ولا تعملون من عمل إلا كن عليكم شهودا استفيدون فيه وما يعزب عن ربك من مثقال زرة في الأرض ولا في السماء Və la asxara min zalikə və la akbara illə fi kitabə mubîn. Būrəki sən hansı bir işdə olsan, Qurandan nə oxusan, siz nə iş görsəniz, onları etdiyin zaman biz sizə şahid olarıq. Nə yerdə, nə göydə zərrə qədər bir şey Rəbbindən gizli qalmaz. Bundan daha kiçik və daha böyük yoxdur ki, açıq aydın Lövh-i Mehfuzda yazılmış olmasın. Yen yəni, Allah həzəvəcə ilə vurur ki: Ələ inna awliyə Allah la xəvfu aləhim və lahum yəhsənun. Bilki Allahın dostlarının heç bir qorxusu yoxdur və onlar üzülməyəcəklər, kədərlənməyəcəklər. Əlləzina əmənū və kənū yəttəqūn. O kəslər ki, iman gətirmiş və Allahdan qorxmuşlar. Ləhumul bəşrə fil həyatid-dünyə və fil-əxirətə. Lə təbdila lə-kəlmətil-lahi zəlikə huval fəuzul əzim. Dünya həyatında da axirətdə də onlara müjdə vardır. Allahın kəlmələri əsla dəyişməz. Bu böyük bir uğurdur. O, aleykum salam. Və təvəkkül aləzizir-rəhim. Əziz və rəhim olan Allaha təvəkkül et. Əlləzî yərâkə hînə təqûm. O Rəbbin ki, səni namazda duranda görür. Yəni ehsan sahiblərini bildirir. Yəni bu düşüncədə ol, təvəkkül et. Nə üçün o Rəbbin ki, səni namazda duranda görür. Ve takallubuka fis sacidin. Secde edenler içinde hareket eden de seni görür. İnnehu huves semiul alim. Hayat eşidendir, bilendir. Allah'ın dostları ondan korkan, her işte ona tevekkül eden, onun sevdiği şeyleri seven, sevmediklerini sevmeyen, sevdiği zaman, sevdiği zaman yalnız onun rızası için, sırf Allah rızası için seven. Bu qızətdiği zaman yalnız onun rızası üçün buqzedən. Allahı rububiyyətində, uluhiyyətində, ism və sifətlərində heç bir şeyi şəriq qoşmadan ibadət edən kəslərdir. Onlar əməl etdikləri zaman Allahın rızasından başqa bir şey güdməzlər. Danışdıqları zaman insanların yox, Allahın sevgisini qazanmaq üçün danışarlar. Susduqları zaman Allahı razı salmaq üçün susarlar. İbadətlərini ən gözəl şəkildə edərlər. Heç kəsin görmədiyi yerdə belə pis əməl etməzlər. Təklikdə, məclislərdə Allahı zikr edərlər və Allah da onları zikr edər. Haddəsana Amr ibn Khaft. Haddəsana Abu Haddəsana Amash, Səmiətu Abi Salih an Abi Hurayrə radiyallahu anhu yəqul: "Əbu Hurayrə radiyallahu anhu buyurdu ki: Qalə Nəbi sallallahu alayhi və sallam, Allah Resul sallallahu alayhi və sallam belə dedi. Yaqulullah Taala. Allah Taala buyurdu ki: "Ənə 'inda zanni 'abidi bi, və ana ma'ahu izə zəkrəni." Mən qulumun mənim haqqımda olan zənnin üzərəyəm. Qulun məni necə zənn edirsə, mən eləyəm. Və qulun məni zikr etdiyi müddətçə mən onun yanındayam. Fa izə zəkrəni fi nəfsihə Zikirtuhi fi nafsihi. Əgər qulum məni öz özlüyündə zikr edərsə, təklikdə, öz nəfsində zikr edərsə, mən də onu öz nəfsimdə zikr edərəm. Wa in zakarani fi mala'in zikratuhu fi mala'in khayrun minhum. Əgər qulum məni bir məclisdə zikr edərsə, mən də qulumu ondan daha xeyirli bir məclisdə zikr edərəm. Ondan daha xeyirli məclis nədir? Mələklərin olduğu məclis. Orda zikr edərəm. وإن تقرب إلي شبرا تقربت إليه زرعا قلوم منا بير قارش يخن لرسا من أنا بير ديسك يخن لشرم وإن تقرب إلي زرعا تقربت إليه, إليه باعا قلوم منا بير ديسك يخن لرسا من أنا بير أطم يخن لشرم وإن أتاني يمشي أتيته حروالة قلوم منا ترف أدم ليرسا من أنا ترف قتشرم يورارم يلا حدثنا محمد بن عثمان ابن كرامة حدثنا خالد ابن مخلد حدثنا سليمان ابن بلال حدثنا شريك ابن عبد الله ابن أبي نمر عن عتاه عن أبو هريرة رضي الله عنه قال أبو هريرة رضي الله عنه قال رسول الله صلى الله عليه وسلم الله رسوله صلى الله عليه وسلم بلدد الله تعالى بلدده من عاد لي وليا فقد آذنته بالحرب Kim mənim dostuma düşmənçilik edərsə, mən ona müharibə elan edərəm. Allah tələ ki, kim mənim dostum olan qula, dostu, dostum olan qula düşmənçilik edəsə, mən ona müharibə elan edərəm. Wa ma taqarraba ilayya abdi bi şey'in ahabba ila ahabba ilayya mimma iftaraḍtuhu alayhi. Qulumu mənə qulumu mənə sevindirən ən sevimli əməl, mənə yaxınlaşdıran ən sevimli əməl ona fərzd etdiyim əməllərdir. Qulumu mənə yaxınlaşdıran ən sevdiyim əməl ona fərzd etdiyim əməllərdir. Ona əyəzəl u abdi yataqrabu ilayya bin nawafil hatta uhibbuhu. Əgər qulum mənə nafilələrlə yaxınlaşmağa davam edərsə, fərzlərlə yanaşı nafilələrlə mənə yaxınlaşa davam edərsə, mən artıq onu sevirəm. Fa iza ahbabtuhu kuntu sam'ahu allazi yasma'u bihi. Əgər mən onu sevdimsə, onun gözü olaram, hansı ki, o mənimlə görər. Vabəsəru, onun qulağı olaram, hansı ki, mənimlə eşidər. Vabəsəru, əlləzi yubsiru bihi, onun gözü olaram, hansı ki, onunla görər. Veyadəhu əlləti yebşitu biha, onun əli olaram, hansı ki, onunla tutar. Vareciləhu əlləti yemşi biha, onun ayağı olaram, onunla yəriyər. وإن سألني أعطيناه ولعين آذاني وأعيزانه اگر məndən bir şey istəsə ona verərəm, bir şeydən mənə sığınsa mən onu qoruyan. وما ترددت عن شيء أنا فاعله ترددي عن نفسي عبد مؤمن. Özüm üçün tərəddüd etdiyim, ən çox tərəddüd etdiyim şey Allah həzə vəcə ilə bu ki Tereddüd etdiyim elə bir şey yoxdur ki, ən çox tərəddüd etdiyim mömin qulumu haqqında, ən çox tərəddüd et, tərəddüd etdiyim şey budur. Yakrahul mauta wa ana wa ana akrahu masha'atuh. Qulum ölməyi istəmir mömin qulum ölməyi istəmir. Mən də onun canını almaq istəmirəm, ruhunu almaq istəmirəm. Demək ki, qulum üçün ən tərəddüd etdiyim həmin o sevdiyim qulun şey odur ki, o ölmək istəmir, mən də istəmirəm ki, onun istəmədiyi şeyə onu et etmək istəmirəm, tərəddüd edirəm. Ancaq dəyir bu yazılmış bir qədərdir. Olmalıdır. Abdullah ibn Ömer radiyallahu anhu bir gün dostları ilə bir səhraya gəzintiyə çıxırlar. Və orada yeyib içmək qururlar, ye yemək mərzəsi. Bir çobanlar rast gəldilər. Çobanlar deyirlər ki, gəl bizimlə yemək ye. Deyişmən orucum. Abdullah ibn Ömer deyişə bu insanı boğan bu qızmar Havada sən niyə oruç tutursan ki? Nə et yaz var oruç tutmağa. Deyər onda yaxşı qoyunlarından birini bizə saat. Deyər qoyunlar mənim deyil. Deyər ki, səni kim görəcək? Ki? Ağan səni harda görəcək ki? Deyirsən ki, canavar yedi. Deyər həmin çoban əlini qaldırdı, dedi bəs Allah hardadır? Ehsanınla, yəni o hər halda, hər bir halında Allahın onu gördüyünü bilir. Dedi ki, bəs Allah hardadır? Əbu Abdullah ibn Ömər getdi bu geri qaydanda Mədinəyə. O qədər təsirlənir ki, geri qaydanda həmin çobanın ağasını tapır, bu çobanı azad eləyir. Ondan alır. Yəni bu ehsanın nə idi dərəcəsi? Hər bir halda Allahın səni gördüyünü, gördüyü düşüncəsində olmaq. Yəni onlar bir həftə Əbu Radiyallahu anhu xilafəti zamanı Muaz ibn Cəbəli Zəkat yığmaq üçün kilaboqolları qəbiləsinə göndərir. Və uzun müddət həmin zəkat məmuru deyək. O işlə məşğul olduqdan sonra bir neçədən sonra qayıdır geri evinə. Xurcuğununu necə xurcuğunla getmişsə həmin xurcuğunla geri qayıdır. Zəövcəsi deyir ki, nə gətirdin? əlavə nə gətirdin? Zəkat o buydur sənə zəkatlar gəlib, hədiyyə, pay, örünc, zəkat nə gətirdin? Deyir ki heçninə. Deyir niyə heçninə? Deyir ki məni keçə gündüz izləyən bir nəfər vardı. Daimə məni izləyirdi. Və nə aldım, nə verdim, hər şeyi yazırdı. Söz özəsi deyir: "Subhanallah. Ömər ibn Hattab müəmmillərin əmri sənə gözəçi qoyub. Allah Rəsulü sənə etibar edirdi, Əbu Bəkir sənə etibar edirdi. Ömər sənə etibar etmir. Hesəbləşir. Deyincə Ömər sənə etibar etmir ki, sənə gözətçi qoy ki, səni izləsin. Bu xəbər çatır Ömər rədiyəllahu anhu-ya ki, Muaz ibn Cəbəl belə deyib. Çağırır, deyir: "Ey Muaz, bu nə məsələdir? Bunu suftdur. Yəni mən sənə nə harda gözətçi qoymuşam, mən sənə etibar edirəm axı." Necəyimi Ömər elə anamrı zəncə mənim dediyimi başa düşmədi nə demək istədiyimi. Mən ona dedim ki, gecə gündüz mənim bir gözətçi qoyulub mənə gecə gündüz demədim Ömər qoyub. Məndə gecə gündüz bir gözətçi qoyulub, nə alıram, nə verirəm, hər şeyi yazır. Ya ona görə heç nə almadım. Yəni zəkatdan özümə heç bir şey götürmədim. Necə getmişdimsə elə də qayıtdım. Mən Ömər radiyallah onu başa düşür, məsələn ki, səfərdən gedir. İnşallah bu ehsanın nə olduğu barəsində qısa xülasə bir dərs idi. Allah həzəvəcəllə bizim üçün fantastik olsa da, bu Allah üçün asandır. Bizi əhsan sahiblərini eləsin. Bizim üçün yenə yəni dediyim kimi, bu el çatmaz olsa da, fantastik olsa da, Allah istədiyi qullarına bu neməti verir. Allah həzəvəcəllə bizi əhsan sahiblərini eləsin. Amin. Bu keçdiyimiz sonuncu dərsi idi. Sulləmul-vusul babının ən axırıncı dərsi idi. Allah həzə vəcəlləyə həm də olsun ki, bunu bizə asanlaşdırdı. Allah həzə vəcəlləyə həm də olsun ki, bu neməti, bu əzəmətli neməti bizə bəxş etdi. Öz gücümüzə qalsaydı, bunu heç vaxt biz bacarmazdıq. Bunu bizə asanlaşdıranla həm də olsun.